Hörmətli yoldaşlar, Laçın rayonundayam. Bax, Laçın rayonun mərkəzidir bura. Baxın. Hündür binaları. Evlərdə hamısında remont işləri gedir. Bax, baxın. Üstləri vurulur. Bax, saralananlar. Hamısı evlərin üstləri vurulur. Bərpa işləri gedir. Bax, baxın. Bax, birini laf yaxınlaşdırıram. Burada, bax, görürsünüz. Evin üstü vurulur. Bərpa işləri gedir. Bax, bu da Laçın rayonumuz. Allah Teala İlk növbədə birinci Laçınlara, sonra da elimizin, obamızın cəmaatına qismət eləsin ki, gəlib bu yerləri ziyarət eləsin. Laçın azad olunandan sonra görülən bərpa işləri.